Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'də zəlzələ nəticəsində həlak olan tələbələrdən biri Samir Quliyev barədə daha bir fakt ortaya çıxıb. Baku Veysin məlumatına görə Samir bundan əvvəl Türkiyənin İlazığı vilayətindəki universitetlərdən birində təhsil alırmış. Ailəsi 2020-ci ildə orada baş verən zəlzələdən sonra gənc oğlanın universitetini Malatya şəhərindəki təhsil ocağına dəyişib. Qeyd edək ki, fevralın 6-sında Türkiyədə 7.7 bal gücündə zəlzələ baş verib. Şahin Vəliyevlə yanaşı Samir Quliyev, Şahin Verdiyev, Hüman İsmaillı və Nəzərzadə adlı Azərbaycanlı tələbələr dağıntılar altında qalaraq həlak olublar. Allah rəhmət eləsin.